Salam əziz izləyicilərimiz, bugün sizlərlə bərabər daha bir sertifikasiya tipli sınavın izahına baxırıq. İlk sualımızla başlayaq. Aysbergin suya batan hissəsinin həcmi 1800 kub metrdir, onun kütləsi nə qədərdir? Əgər aysbergin müəyyən bir hissəsi suya bataraq tarazlıq vəziyyətində qala bilibsə, deməli ona təsir edən ağırlıq qüvvəsi, ona təsir edən Arximed qüvvəsini tarazlaşdırıb. Onda bu tarazlıq şərtindən istifadə etməklə sualı rahat həll etmək olar. F Arximed bərabərdir mj yazıram. Arximed qüvvəsinin yerinə rho su V batan hissə vurulsun J, ağırlıq qüvvəsinin yerinə isə rho buz V ümumi həcm vurulsun J yazıram. J'lər buradan getdi. Suyun sıxlığı bizdə 1000-dir, batan hissəni bilmirik. Buzun sıxlığı 900 kiloqram böl kub metrdir. Vuraq ümumi həcmimiz V. Buradan V batan bölünsün V-ni 10-9 alırıq. Yəni aysbergin 10-9 hissəsi suya batıb. Diqqət ediriksə, batan hissənin həcmi 1800 olaraq verilib. Onda V batanın yerinə gətirib 1800-ü qoyaq. 1800 bölünsün V bərabərdir 10-9-a. Buradan V ümumi həcmi tapdığımız zaman alınacaq 18000 böl 9, yəni 2000 daha doğrusu kub metr. Əla, deməli, bizdə ümumi həcm 2000 kub metrdir. Bizə isə lazımdır ümumi kütləni təyin eləmək. M bərabər rho vur V yazıram və alınan ifadəni də 1000-ə böləcəm ki, ton ilə bizdən cavablar tonla istənilir. Ona görə alınan bu ifadəni də 1000-ə bölmək lazımdır. Burada aysbergin sıxlığı, yəni buzun sıxlığı 900-dür. Alınan ümumi həcm 2000-dir və bu ifadəni də 1000-ə böldüyümüz zaman tona keçirsək, olacaq 1800 ton. Yəni sualın doğru cavabı A variantı olar. İkinci sualımıza baxsaq, qarşılı ötürmə ilə fırladılan disklər bizə verilib, periodlar arasında münasibəti bizdən istəyir. Əvvəlcə diqqət edək ki, T2 və T3 eyni mərkəzli bir disklər olduğuna görə burada periodlarımız bərabərdir. T2 bərabərdir T3-ə və yadda saxlamaq lazımdır ki, qarşılı ötürmədə period radiusla düz mütənasib olaraq asılıdır. Burada qarşılı ötürmə təşkil edir 1 və 2 diskləri, çünki bunlar bir-birinə qarşıla əlaqələndirilib. Bir diskinin radiusu bu qədərdir, 2 diskinin radiusu isə gördüyümüz kimi daha böyükdür. Qeyd etdik ki, period radiusla burada düz mütənasib asılıdır, yəni radiusun böyük olduğu yerdə periodu daha böyük götürməliyəm. 2 diskinin radiusu əgər daha böyükdürsə, təbii ki, periodu da birdən daha böyük olmalıdır. Onda B variantını cavab olaraq götürmək olar. Daha sonra konturdakı cəryan şiddəti 3 amperdir. Sarğacdan keçən maqnit seli 0.6 Weberdir. Sarğacın induktivliyini bizdən istəyir. Fi bərabər L vur I yazıram. Buradan L induktivliyi tapsam, fi bölünsün I olacaq. Fi maqnit seli bizə 0.6 olaraq verilir. I cəryan şiddəti 3-dürsə, burada induktivliyi 0.2 Henry olaraq ala bilərik. Yəni Y variantı bizim cavabımız olacaq. Daha sonra digər sualımıza keçsək. M1, M2 kütləli 2 maddi nöqtə arasındakı gravitasiya qüvvəsi F-dir. Kütlələri M2 və M3 olan nöqtələr arasında gravitasiya qüvvəsi nə qədər olar? Əvvəlcə burada gəlin diqqət edək. Bizə kütlələr onsuz da verilib. M1 9M qədərdir, yazıram yanına. M2 M qədərdir və M3 özü də M qədərdir. Bizə M1 və M2 arasındakı qüvvəni verib. M1 və M2 arasındakı qüvvə nəyə bərabərdir? J vurulsun, kütləmiz M, digər kütləmiz 9M bölünsün aradakı məsafənin kvadratı. Arada məsafəmiz 3 dama təşkil etdiyinə görə 3-ün kvadratı yazıram 9R kvadratı. Yəni hər bir məsafəyə, bir dama məsafəyə R dedim. 3 dama məsafə 3R oldu. Kvadratı alındı 9R kvadratı. 9 ilə 9 getdiyi zaman alınacaq burada C M kvadratı bölünsün R kvadratı. 1-2 arasındakı bu qüvvəni bizə F olaraq veriblər və bizdən istənilən 2 və 3 nöqtələri arasındakı gravitasiya qüvvəsinin qiymətidir. İndi buradan diqqət etsək ki, 2 və 3 nöqtələri arasındakı gravitasiya qüvvəsinin qiymətini bilmək üçün mən 2-3 nöqtələri arasındakı məsafəni bilməliyəm. 2 və 3 nöqtələri arasındakı baxım məsafə bu şəkildə qeyd olunacaq. Bir dəqiqə üzr istəyirəm. Belə bir düz xətt çəkirəm. 2 və 3-ü birləşdirən bir düz xətt çəkdim. İndi bu düz xəttin uzunluğunu necə taparıq? Əlbəttə ki, burada bir üçbucaq yarandı və üçbucağın hipotenuzu bizə 2-3 arasındakı məsafəni vermiş olacaq. Baxırıq ki, üçbucağın bir tərəfi 3 dama təşkil edir, digər tərəfi gördüyümüz kimi 4 dama təşkil edir. Onda Pifaqora əsasən 2-3 arasındakı məsafə bizə 5 qiymətini verməlidir. Yəni 2-3 arası məsafə 5R olacaq.
Onda 2-3 arasındakı qüvvəni hesablamağa gedək. Bunun üçün yazıram J vurulsun. Kütləmizin 2 və 3 arasındakı qüvvəni biz hesablayırıq. M2 M qədərdir, M3 özü də M qədərdir və aradakı məsafə isə 5R olduğuna görə 5R'in kvadratı olacaq 25R kvadratı. Buradan C M kvadratı bölünsün 25R kvadratı aldıq. Diqqət ediriksə, yuxarıda biz C M kvadrat bölünsün R kvadrat ifadəsini F olaraq almışdıq. Onda bu ifadənin yerinə F qoysaq, 2-3 arasındakı qüvvə bizə F bölünsün 25 qiymətini vermiş olar. Yəni sualın doğru cavabı B variantı olacaq. Daha sonra 5-ci sualımıza keçsək. Hər hansı monoxromatik şüalanmanın təsiri ilə kaliumda qopan fotoelektronların aldığı maksimal kinetik enerji 4 elektron voltdur. Eyni şüalanmanın təsiri ilə zinkdən qopan fotoelektronların aldığı maksimal kinetik enerji nə qədər olar? Bu halda biz təbii ki, fotoeffekt üçün Einstein tənliyini yazaq. Y foton bərabərdir Y kinetik üstə gəlinsin A çıxış. Burada diqqət etsək, əvvəlcə bizə verilən maksimum kinetik enerji 4 elektron voltdur və eyni şüalanmanın təsiri ilə birinci halda bizə verilən material, yəni bu materialı kaliumdur. Monoxromatik şüalanmanın təsiri ilə kaliumdan qopan fotoelektronlardan danışır. Kaliumun çıxışı 2,2-dir, onda plus 2,2 yazıram çıxış işi üçün. Deməli, burada şüalanmanın enerjisi 6,2 elektron volt olub. Əla, Y foton əgər 6,2 elektron voltdursa, bizə yazılıb ki, eyni şüalanmanın təsiri ilə, yəni ikinci halda da yenə fotonun enerjisi 6,2 elektron volt olmalıdır. Bu halda, ikinci halda artıq material sinkdir. Sink üçün çıxış işi bizdə 4,2 elektron voltdur. Bizə lazımdır kinetik enerjini təyin eləmək. Yenə də baxın bu düstura, Einstein tənliyinə geçsək, buradan fotonu, kinetik enerjini alsaq, Y kinetik bərabər Y foton çıxılsın A çıxış alacağım. Y foton 6,2-dir, çıxış isə 4,2-dirsə, buradan 2 elektron volt cavabını almış olarıq. Yəni A variantını götürmək lazımdır. Daha sonra metro stansiyasının platformasında və yer səthində barometrin göstəricilər fərqi 4 mm civə sütunudur. Stansiyanın platforması hansı dərinlikdə yerləşir? Ümumiyyətlə 1 mm civə sütunu fərq yaranarkən, ümumiyyətlə, barometrin göstəricisində 1 mm civə sütunu fərq yaranır. 12 metr hündürlükdən 1, yəni 12 metr yuxarı çıxdıqca 1 mm civə sütunu təzyiq azalır. 12 metr aşağı düşdükcə 1 mm civə sütunu təzyiq artır. İndi burada əgər fərq 4 mm civə sütunu olubsa, 1 mm civə sütununda 12 metrə uyğundursa, onda 4 mm civə sütunu əlbəttə ki 48 metrə uyğun olmalıdır. Yəni A variantını götürmək lazımdır. 7-ci sualımıza gəlsək, mail müstəvi üzərində kütləsi 2 kiloqram olan cisim sükunətdədir. Cismə təsir edən dayağın reaksiya qüvvəsi 16 Newton olarsa, sükunət sürtünmə qüvvəsi neçə Newton olar? Mail müstəvi üzrə gəlin qüvvələrimizi göstərək. mg ağırlıq qüvvəmiz var. Ağırlıq qüvvəsinin 2 toplananı var. mg kosinus alfa və cismi aşağı doğru sürüşdürməyə çalışan mg sinus alfa. Cisim əgər sürüşsə aşağı doğru sürüşəcək, dartılır aşağı doğru, onda sükunət sürtünmə qüvvəsi əksi istiqamətdə yönəlməlidir. Buradan da dayağın reaksiya qüvvəsi N-i göstərək. N dayağın reaksiya qüvvəsi bizdə mg kosinus alfaya bərabərdir. Buradan reaksiya qüvvəsini 16 Newton olaraq verir. N bərabərdir dedik ki, mg kosinus alfa. Reaksiya qüvvəsi 16 olaraq verilib. M kütlə 2 kiloqramdır. J-yə vururam 10. Kosinus alfa şəklində yazıram. Buradan kosinus alfanı aldığımız zaman alınacaq bizdə 16 böl 20. 16 böl 20-ni də gəlin ixtisar edək 4-dən. Alınacaq 5-də 4. Kosinus alfa ümumiyyətlə nədir? Kosinus alfa bucağın qarşısındakı alfa bucağa bitişik olan katetin hipotenuza olan nisbətidir. Deməli, burada alfa bucağa bitişik olan katet bizdə 4 ilə mütənasibdir. Bura yaza bilərik 4x. Hipotenusu isə 5x-dır. Onda təbii ki, digər katet burada 3x olmalıdır. Yəni, alfa bucağın qarşısındakı katet olmalıdır 3x. Bizə lazımdır sükunət sürtünmə qüvvəsini təyin eləmək. Sükunət sürtünmə qüvvəsi mail müstəvi üzrə qoyulan bu cisim üçün təbii ki, mg sinus alfaya bərabər olacaq. Çünki sükunət sürtünməsi dartıya bərabər olur. Burada da cismi aşağı doğru dartmaq istəyən mg sinus alfa
alfadır. Onda deməli sükunət sürtünmə qüvvəsi burada mg sinus alfaya bərabərdir. M kütləmiz 2 kiloqram, J'yə vurdum 20. Sinus alfa isə alfa bucağın qarşısındakı katetin, yəni 3x-in hipotenuza olan nisbətidir. Yəni 3x-in 5x-a olan nisbətidir. Buradan 5-lərlə 20 getsə qalacaq 4, 4-ü də 3-ə vursaq 12 Newton cavabını almış olarıq. Yəni sualın doğru cavabı A variantı olacaq. Daha sonra sabit maqnitin qüvvə xətlərindən biri təsvir olunur. Verilən KML nöqtələrində maqnit sahəsinin induksiya vektorunun istiqaməti üçün hansı ifadələr doğrudur? Biz bilirik ki, sabit maqnitin xaricində maqnit induksiya vektoru N-dən S-ə doğru yönəlir. N-dən S-ə doğru yönəlirsə, onda L-dən aşağı, M-dən sola, K-dan da yuxarı yönəlməklə N-dən S-ə doğru yönəlmiş olacaq. Onda gəlin baxaq. K nöqtəsindən sağa yönəlib, xeyr, K-dan yuxarı yönəlib, 3-ü götürməliyəm. M-dən sola yönəlib, bəli, 4-ü götürməliyəm. L-dən isə aşağı yönəlib, burada isə sağa yönəldiyi deyilir. Deməli, cavab sadəcə ilə 3 və 4 olmalıdır. Yüklənmiş müstəvi vakuum kondensatorunun lövhələri arasında kütləsi M, elektrik yükü Q olan damcı tarazlıqdadır. Birinci halda deməli kütləsi M, yükü Q olan damcı tarazlıqdadır. Deməli, burada ağırlıq qüvvəsi buradakı QY qüvvəsi elektrik qüvvəsi ilə tarazlaşıb ki, tarazlıq vəziyyəti yaranıb. Onda kütləsi 2M elektrik yükü 3Q olan damcı necə hərəkət edər? Kütləsi 2M olan damcını aşağı doğru 2mg'lik bir ağırlıq çəkir. Ümumiyyətlə, birinci halda bizdə tarazlıq vəziyyəti idi. Yəni, QY bərabər idi mg'yə. İkinci halda isə aşağı doğru 2mg, yuxarı doğru isə 3qy'miz var. Əgər QY mg'yə bərabərdirsə, onda buradakı QY-nin yerinə mg'ni gətirib qoysaq, alınacaq yuxarı doğru 3mg. Deməli, aşağı doğru 2mg'lik, yuxarı doğru 3mg'lik bir qüvvəm var. Onda əvəzləyici qüvvəni təyin eləsək, yuxarı doğru 3mg'lik, aşağı doğru 2mg'lik qüvvəm varsa, 3mg çıxılsın 2mg'dən, əvəzləyici qüvvə yuxarı doğru mg alınmış olar. Deməli, cisim yuxarı doğru hərəkət etmiş olacaq. Həmçinin bərabər təcillə hərəkət edəcək. Çünki diqqət ediriksə, M kütlə, yəni əvəzləyici qüvvəni M vur J olaraq aldıq. Kütlə və J dəyişmədiyinə görə burada bərabər təcillə zərrəcik bərabər təcillə yuxarı doğru qalxmış olacaq. Yəni, A variantını götürməliyik. Nəhayət keçək sonuncu sualımıza. Müqaviməti 20 ohm və 30 ohm olan 2 rezistor 100 volt gərginlikli şəbəkəyə ardıcıl olaraq qoşulub. 1 saniyə ərzində birinci rezistorda nə qədər istilik miqdarı ayrılacaq? Gəlin şəkli biz çəkək. Burada 20 ohmluq və 30 ohmluq 2 naqilimiz var. Ardıcıl birləşiblər və ümumi şəbəkədəki gərginlik 100 volt olaraq göstərilir. Əvvəlcə gəlin ümumi müqaviməti təyin edək. Ümumi müqavimət birinci və ikinci naqili müqavimətlər cəmindən gələcək əlbəttə ki, çünki ardıcıl birləşmədir. 20 ilə 30-u onda toplayaq, eləsin 50 ohm. Ümumi gərginlik, yəni şəbəkədəki ümumi gərginlik bizə 100 volt olaraq verilib. U ümumi bərabərdir bizdə 100 volta. Onda ümumi cəryan şiddətini buradan almaq olar. I bərabərdir U bölünsün R yazıram. U gərginlik bizdə 100 voltdur. R ümumi müqavimət 50-dirsə 2 amper cəryan şiddətindən danışmaq olar. Deməli, bu dövrədə axan cəryan şiddəti 2 amper olacaq. Bizə lazımdır birinci naqildə ayrılan istilik miqdarını təyin eləmək. I və R verildiyinə görə Q bərabər I kvadratı RT düsturuna əsasən təyin edəcəm. I kvadratı R vurulsun T. I cəryan şiddətimiz 2 amperdir. 2-nin kvadratı oldu 4. R-imiz 20 ohmdur. Birinci naqildə müqavimət 20 idi. Vurulsun. Zamanı isə 1 saniyə olaraq veriblər. Deməli, 80 joule bu sualın doğru cavabı olmalıdır. Birinci naqildə 80 joule istilik miqdarı ayrılar. Bugünkü izahımız bu qədər. Sağ olun. Gələn izahlarda görüşərik.